Salam hörmətli izləyicilər. 314 nömrəli məktəbin yaxınlığında belə bir geniş həyətyanı sahəsi olan 3 sotdan ibarət belə bir padvalı da geniş həyətyanı sahəsi padvalına baxaq. Ev şəxsi bir evdir, tam təmirli belə bir padvalı var. Mərtəbələr arası monolit betondur. Pilləkənlər də monolit ilə tökülüb. Birinci mərtəbə bütöv istipoldur. Belə bir geniş mətbəxi, sanitar qovşağı. Ev tam təmirli vəziyyətdə. Buradan arxa hissəyə keçid var. Hə, Göründüyü kimi. Belə bir qonaq otağı birinci mərtəbədə. Pilləkənləri monolit beton. Çırak Əmlak kanalına abunə olun ki, hər hansı bir videolar yüklənəndə sizlərə çatsın. Alana da satana da Allah xeyir versin. Başqa hər bir qiymətli evlərimiz var. Ev 314 nömrəli məktəbin yaxınlığında 6 otaqdan ibarət. Evin ilkin qiyməti 170 min nəzərdə tutulub, qiymətdə razılaşmaq olar. Təcili satılır. Belə bir yataq otaqları ümumi 6 otaqdan ibarətdir. Əgər sizlərin də hər hansı bir satış əmlakınız varsa bizə müraciət eləyin. Qısa bir zamanda satışına köməklik göstərək. Göründüyü kimi belə bir otaqları. İstənilən vaxt əlaqə saxlaya bilərsiniz. Başqa hər bir qiymətli evlərimiz var. Sağ olun, bu qədər.